Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 118B nömrəli marşrutun sonuncu dayanacağına yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir. Evdə yaşayış olduğu üçün hər bir şəraiti var. Qoşadaşdır. Evdə yaşayış olduğu üçün hər bir şəraiti var. Polu laminatdır. İstilik sistemi kombidir. Qaz su işıq daimidir. Burada həyət üçün sanitar qovşağı var. Və bura obyekt kimi istifadə olunub. Ətrafı tam yaşayışdır, yolu asfaltdır. Marşrut da evə yaxın məsafədən keçir. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Bura balkonu evin. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Pol laminatdır. Sağ tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Dəhlizdən solda bir otaq. Dəhlizin sonunda solda. İkinci yataq otağı və sağ tərəfdə isə üçüncü otaq və bura hamam və sanitar qovşağı. Və dəhlizdən girişdə solda isə mətbəx yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağına yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət ev satılır. Evdə yaşayış olduğu üçün hər bir şəraiti var. Pol laminatdır. İstilik sistemi kombidir. Və əlavə olaraq həyətdə bir obyekti də var. Qaz, su, işıq daimidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.